Namazları var bayın. Bir dənə xüsusi namaz var, onu deyirəm sizə inşallah. Hər gecə şam xiftən namazından sonra qıla bilərsiniz. 2 rükətdir. Hər rükətdə həmd, 3 dəfə ixlas. Bu gecənin namazını qılıram deyirsən, qürbətən Allah. Və namaz bitəndən sonra, salamlardan sonra duanı oxuyursan. Hansı duadır? Qoy oxuyun bunu. Amma bu duanı əllərini qaldırırsan, oxuyursan. İnşallah bu duanı oxusunuz, bu namazı qılsınız, duavuz qəbul olar. Nasıl bir hacətiniz varsa, bu namazla o hacətinizi ala bilərsiniz. La ilahe illallah, vahdehu la şerike lah, ve lehul mulk ve lehul hamd, yuhyi ve yumit, ve huve hayyun la yamut, biyedihil xeyr ve huve ala kulli şeyin qadir ve ileyhil masir ve la havle ve la kuvvete illa billahil aliyyil azim. Allahümme salli ala Muhammedin nebiyyil ummi ve alih.